Deməli sabah dəfn edirlər çalpapaq kərəmi. Hə? Bəli. Deməli saymadı bizi sərşəmistan elçilər. Belə çıxır. Neçə nəfərdilər? 7. 7? Bir də görüm kimlərdi? Başçıları Baxtiyardır, sərşəmistanın sağ əli. İkisi şəhər uşağıdır, Qasımla Qəzənfər. Sonra zalım oğlu Laçın tərəfdən. Şahsu var, o heç. Deyir, əvvəldən vərəmi varmış, indi də halı xarabdır. Aralarında bir də var Mir Paşa. Haradan olduğunu bilmirəm, ancaq Lizdən Gəncəyə kimi qazamatlarda ad qoyub. Bir də ki, Cəlal. Bələd olsun. Haram olsun ona Şəkər bəyin çörəyi. Məndən olsaydı birinci elə onu aradan götürərdim. Tələsmə, Kizir, tələsmə. Bilmək olmaz bu dünyanın işlərini. Heç bilmək olmaz. Deyirsən ki, Bəxtiyar Sarı Şəmistanın sağalidir. Cəlal da Bəxtiyarı. Qoy olsun, Kizir. Qoy meyidlərini bastırsınlar. İndiki öz ayaqları ilə gəliblər qəbristanlığa, daha əziyyət çəkib geri qayıtmasınlar. Hayıf ki, cavandılar. Keçin nəcəli çatanda buynuzunu çobanın çomağına sürtər. Çobanın da könlü olsa təkədən pendür tər bəy. Ged on nəfər seç, Kizir. Səhər özüm sizinə gedəcəyəm.